Prezident Mehriban Əliyevanın Bakının Şahan qəsəbəsindəki uşaq bağçasının, Bülbülə qəsəbəsində isə Uşaq İncəsənət Məktəbinin yeni binalarını istifadəyə verməsi bu uğurlu siyasətin davamı idi. Şagird, müəllim, valideynlərin həyatında bayram sevinci yaşatdı ki, Mehriban xanım özü şəxsən bizim açılışımızda iştirak elədi, bizə öz arzu diləklərini çatdırdı, sinif otaqlarımızla, akzalımızla, kitabxana ilə hamısından yaxından tanış oldu, öz məsləhətlərini bizə bildirdi. Yəni, bu bizim üçün çox sevincli bir gündür. İstər müəllimlər kollektivi tərəfindən, istər şagirdlərimiz, istər valideynlər tərəfindən ilk öncə Mehriban xanıma, Heydər Əliyev fonduna çox böyük təşəkkür edirik. Valideynlər bu binanı heyrətlə ilk dəfə açılışdan sonra görəndə hamısı heyrətlə izləyirlər ki, necə gözəl, hər cürə şəraiti olan, yeni instrumentlər də təsis olunmur, gözəl akustik zala malik olan binada onların övladları təhsil alacaqlar. Yəni ona görə onlar da hamısı sevinçlidirlər. Sağ olsunlar ki, çox az müddətə bu tüm məktəbi söküb öz deməli bir təzə məktəb işlədilər. Təşəkkür edirik ki, bizə öz işimizlə uşaqlara öz təhsilimizi, savadımızı verək dövlətimizə, cəmiyyətimizə, savadlı şagirdlər və istedadlı musiqi tələbələr yetişdirək. Mənim övladlarımın hər ikisi bu məktəbin şagirdidir. Məhəmməd və Əli, biri kamança ifaçısıdır, biri isə skripka ifaçısıdır. Əvvəllər düzdür, biz bu məktəbin keçmiş dönəmlərini çox gözəl xatırlayırıq. Köhnə binaydı, bir də deyək ki, istifadəyə artıq yararsız hala düşmüşdü. Və bugün dövlətimiz sağ olsun ki, bizim üçün, övladlarımız üçün bu cür yüksək şəraiti yaradıb. Bir valideyn kimi, əlbəttə ki, mən bugün bu işıqlı otaqları görürəm, bu gözəl zalları görürəm, dərs otaqlarını görürəm, qürur duyuram. Və dövlətimizlə fəxr edirəm. Heydər Əliyev fonduna minnətdaram. Mehriban xanama minnətdaram ki, məhz bizim övladlarımız üçün belə gələcək bəxş edir. Çox gözəl bir, nə bilim, biz ağımıza gəlməzdik ki, belə bir gözəl bir şərait yaranacaq. Belə bir vəziyyətdə məktəb yenidən bərpa oldu. Hər bir şey yenilənib burada. Piyanolarımız, şkaflarımız, dərs otaqlarımız, hər bir şərait, istilik sistemi, yayda sərinlətmə sistemi, konsert zalımız, hər şey yüksək səviyyədə yenidən bərpa olundu, təmir olundu. Yenə də təşəkkür edirik müəllimlərimiz adından, öz adımızdan, şagirdlərimiz adından və bizim üçün yeni şagird yetişdirmək üçün çox münbit bir, gözəl bir şərait yarandı. Və ümid edirik ki, inşallah şagirdlərimiz də, müəllimlərimiz də bu gözəl şəraitdən çox yüksək səviyyədə gözəl istifadə edəcək inşallah. Bu binanın yaradılması, tikilməsi üçün dövlətimizə, Mehriban xanıma minnətdarlığımı bildirirəm ki, belə bir gözəl məktəb inşiliyib, yaradıb verdilər. İndən belə uşaqlarımız bu gözəl məktəbdə təhsil alacaqlar. Uşaqların və şagirdlərin həyatında çox əlamətlər bir hadisə oldu. Heydər Əliyev fondu tərəfindən inşa edilmiş bu binada hər cürə şərait yaradılmışdır tədris üçün. Biz də öz növbəmizdə yaradılmış bu şəraitə görə minnətdarlığımızı bildiririk Heydər Əliyev fondun rəhbərliyinə. Yəni, bizim məktəbin şagirdlərinin uğurları çox idi. Beynəlxalq müsabiqələrdə
layıklı yerler tutmuşlar Respublika müsabakalarında. İndi de eminlikle deyebiliriz ki, bu uşaqlar için yaradılan böyle bir güzel şəraitde daha bol uğurlarımız olacak, daha artık müsabakalarda, beynəlxalq müsabakalarda şagirdlerimiz layıklı yerler tutacaklar inşallah. Valideynlerimiz de çok fəxirli demək olar ki, bu məktəbə daxil olurlar. Çok onlar için de sevindirici haldır ki, uşaqları böyle güzel bir otaqlarda, resim otağımız var çok güzel, rəqs zalımız var çok güzel. Yani böyle bir şəraitdə olan uşaqları təhsil alacaklar. Sağ olun. Valideynlere, uşaqlara, vətənliklərə mənim adımdan təbriklər və böyük salamlar. Uğurlu olsun. Çox sağ olun.